Rusiyanın Rostov və Kursk vilayətlərində səfərbərliyin ikinci dalğası başlayıb. Bu barədə vilayət rəhbərliyi məlumat verib. Rostov vilayətinin qubernatoru Vasili Qolubiyev Telegram kanalında çağırış komissiyalarının yeni səfərbərlik tapşırığının icrasına başlandığını yazıb. Oktyabrın 3-də vilayət rəhbərliyi səfərbərliklə bağlı tapşırığı icra etdiyini açıqlamışdı. Kursk vilayəti qubernatorunun müavini Aleksay Smirnov da səfərbərliyin birinci mərhələsinin başa çatdığını və ikinci mərhələyə hazırlıq görüldüyünü deyib. Smirnov birinci mərhələnin 100% icra edildiğini deyib. Həmçinin Moskvada hərbi komisarlıqlar vətəndaşlara zəng edərək orduya yararlılıq dərəcələrini təsdiq etmələrini istəyib. Qeyd edək ki, Rusiyada səfərbərliyin birinci mərhələsində 300 min çağırışçının Ukraynaya göndəriləcəyi deyilmişdi.